maşallah. Axşam eşq olsun. Axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Ailənizin Xəzər televiziyasında xoş gördük hər birinizi. Ayı da yarladıq. Artıq maşına minəndə, işə gələndə baxdım ki, qar dənəcikləri artıq yağır. Bu o deməkdir ki, qar yağmaq istəyir. Bu da bir xəbərdarlıqdır. Xəbərdarlıq edir ki, hava soyuyacaq, qar yağacaq, dizə qədər, bilmirəm nə qədər, neçə santı bunu bilmək olmaz. Rəhmətliyin qızı nənəm o vaxt danışardı bir əhvalatı, o əhvalat ilə yolda yadıma düşdü, onu sizə nəql etmək istəyirəm. Bir nəfər olur, qarlı, boranlı bir meşəlikdə yaşayırmış, hava həmişə orada qış soyuq olurmuş, yay olur, kefdə olur, yaz olur, kefdə olur, payız olur, kefdə olur. Qışa da deyir, görəsəm, qış necə gələcək? Çıxır çölə deyir, ay Allah, qurban olun, belə-belə qış çox sərt də olmasın, çox da belə qarlı boranlı olmasın. Bir xəbər eləyərsən də mənə, qar yağacaq, necə olacaq, mən də hazırlaşım. Nəsə, həmin aqsaqqal başını qoyur, yatır, bir 10 gün keçəndən sonra, yəni, səhərdən səhərdə qalxırmış, çölə baxırmış, görür ki, Dağınov tərəfində yaman qar yağır. Heç vecini almır, gəlir başını qoyur, səhər yenə yuxudan oyananda görür ki, biraz qar bəri dağlara yağır. Başını qoyur, yatır, səhər yenə qalxanda görür ki, artıq biraz yaxındır. Nəsə, deyir ki, hələ var, yəqin bu tərəflərə qar yağmayacaq. Yəni, başını qoyur, yatır, səhər qalxanda görür qapı belə-belə deyir, görürsən, arxasında kimsə var, qapını aça bilmirsən, deyir və dizə qədər qar yağıb. Çölə çıxır, narazılığını bildirir, deyir, bu xəbərdarlıq niyə etmədin? Deyir, o tərəfə, o dağa yağdı qar, bu dağa yağdı qar, bəs sən olmadın xəbərdar? Yəni, xəbərliymiş. İndi... Qar dənəciklərin yağmaq bu deməkdir ki, nə vaxtsa qar yağa bilər. Səhər qalxa bilərsiniz, dizə qədər qalxa. Amma qarın yağmağı, bilməm, arzu olunandı mı, hörmətlə tamaşaçılar? İstəyirsiniz qar yağsın? Ha? Bura gəlmək çətin olacaq, xizəng. Xizənglə gələrsiniz, xizəngi tutarsınız, sonra xizənglə də sürüşüb gedərik. Yo. Rəna xanım, yaman hər dəfə narazılığını bildirməyin də. Nə olar? Nəyə? Aparmağa evə? Qışda? Mənim maşınıma da 2-3 nəfər yerləşir. Bu qədər tamaşaçı mənim maşına, yəni... Nəsə, hələ elə bir hava yoxdur, gözəl bir hava müşahidə olunur. Bizdə də hava gözəldir, hörmətliyəm, bizə baxan tamaşaçılar. Bugün yenə nəğmə üzərində, canlı ifalar üzərində qurulmuş bir 5-də-5 və başlayır özü də nə vaxtla, elə bu vaxtla. Dünən də sıra gündə, o birisi gündə yenə zəng susmur telefonuma. O rayondan zəng çalırlar, bu rayondan mən oxumaq istəyirəm. Mən deyirəm, valla, bura biz istedadların sorağında verilişi açmamışıq, yəni hər gələn oxumaq, dedilər bir neçə nəfər ki, zaur, hökmən çıxmalıyıq. Şəmkirdən 2 nəfər gəlib, alqışlıya xoş gəlib. Yazılar İnstagram səhifəsində ki, Akşindən filan mahnı olsa, nə olar bilirəm, ya xala qızı, ya əmi qızı, ya bibidir, yəni bu qohum əqrabadır, qohum əqrabadır. Rus demək ki, Çeriz ondan birbaşa deyə bilmək ki, zar, filan ifa olsun. Hələ qohum əqraba yoxdur. Hə, haradadır qohum əqrabaların? Yox, orada yoxdurlar. İnstagramda yoxdurlar. Amma bilmirəm, o cavan qızlar harada mənim tapırlar, deyirlər ki, Akşindən sabah filan ifa olsa yaxşı olar, zar. Bugün dedik, o istək nəzərə alındı. Şəmkirdən bir xanım gəlib, deyir, indisk oxumaq istəyirəm. Deyirəm, nə indiski? Deyir, o vaxtlar yadındadır, zar. Uşaq vaxtında doğrudan mən də xatırlayıram. Hamı gedərdi kino teatra, üzü gülə-gülə sevgilisinin yanından çıxanda da hamı yaylıqla çıxardı. Ağlayardılar. Yadınızdadır, Rəna xanım. Siz yadınıza salın, yadınıza düşər. İndi deyir, o mahnıları elə pitə-pitə, elə necədir orada, nəsə, o səsləndirmə, o oxuma, o tərzdə oxuyuram. Dedim, yaxşı yoxlayarıq, dəvət etmişik. Bir qardaş da gəlif, deyir, zar, əlimdə iki sumka, birində hinduşka gətirmişəm, diri hinduşka, birində də qoyun əlimdə. Deyirəm, qoyunun nə, diri qoyun. Bundan bizə efirə girmək mümkünsüzdür. Nəsə, o hansı film idi? Azərbaycan filmi var idi. Həkimin yanına qazla gəlir, ördəklə gəlir, nə bilim nə gəlir. Hə, kət yerində. Ölgə yana bədi filmə baxmışsa, orada elə bir şey var. Bizdə elə şeylər yoxdur. Bilirlər ki, rüşvətlə efirə çıxarda bilmək mümkünsüzlükdür. Yəni, o yolla istəyirlər ki, bir dənə mənim hinduşka alsın, gətsin, qabağı qışa da. Hinduşka nə vaxt deyirlər? Qazı bizdə rayonda... Qar yağanda qarın içinə salırdılar, yəni belə tükünü yolub, iyi qoxu çıxsın, nəsə elə bir şey edirlər, yadında duvaqlar. Bir də 19-u mən Bakıda olmayacaq, yalandan hədiyə mədiyə lazım deyil, hamı hazırlaşır 19 zarnat günündə hədiyə ilə. Akşam bugün nə hədiyə verdin mənə? Deyir, efirə göstərmə. Ha? 19-u mən bura gəlməyəcəm. Ona görə, bir dənə saat alıb, saat da bilmirəm, necə saatdir, yəqin ki, 10-15, bir dənə mamiyyət var, bizim tanış mamiyyət, qulaq az. Mamedi,
Hə, Mamedin ətirləri 10 manatlıq ətirlərdir. Adları ilə fransız ətirlər. Vurursan burdan Mamed yaxşıdır. O tərəfə gələn Mamedin adını gedən kimi ətir gedir. Da 10 manatlıq elə olacaq da. Əsas o diqqətdir. Hə. Bu xanım gəlin görün bura. Gəlmisiniz o boyda yolu. Hardan gəlmisiniz? Xoş gəlmisiniz. Çox sağ olun, Zar. Qorxmayın, açıqdır. Şəmkirdən gəlmişəm. Necə? Zahar müəllim, sizin verişi, bilirəm ki, təmənnasız verişdir. Aha, siz açığı... Yox, sizin sayənizdə, əgər mümkünsə. Orada da hint mahnıları oxuyursunuz? Yox, Azərbaycan mahnılarda oxuyuram. Hə. Amma hint mahnını istəyirsiniz ki... Yəni, onu hər adam edəsiniz. Oxuya bilmir deyə, ona görə istəyirəm sizin verişini. Canlı oxuyacaqsınız? Bəli, canlı oxuyur. Minusovka ilə. Xoşuma gəlsə, biraz oxuyasın, xoşuma gəlməsə, ən uzun iki, bir dəqiqə yarım. Bu bir dəqiqə yarım da gör nə deməkdir efirdə.